Biz işğal olunmuş bütün 7 rayonumuzu qaytardıq. Biz qədim Azərbaycan şəhəri Şuşanı qaytardıq. Biz Hadrut qəsəbəsini qaytardıq. Xocavəndin bir hissəsini qaytardıq. Əslində planlaşdırdığımıza nail olduq. Bunu Prezident İlham Əliyev dekabrın 12-sində ATƏT-in Minsk qrupunun həmsədrlərini qəbul edərkən deyib. Qarabağda vəziyyət müəyyən dərəcədə sabitdir. Baxmayaraq mənə məlumat verilib ki, Ermənistan ordusunun qalıqları dünən yenə terror aktları törədiblər. Əlbəttə bu narahatlıq doğurur. Zəfər paradında mən söylədim ki, Ermənistan faşizmi yenidən baş qaldırarsa, biz onun başını dəmir yumruqla əzəcəyik. Bu dəfə biz onları tamamilə darmadağın edəcəyik. Bu heç kəs üçün sirr qalmalı deyil. Lakin ümid edirəm ki, bu baş verməyəcək və Ermənistan olanlardan nəticə çıxaracaq.